Azərbaycan Pakistandakı səfirliyi bu ölkənin nüfuzlu universitetlərindən olan İqra Universiteti ilə birgə Pakistanda ümummilli lider Heydər Əliyevin vəfatının il dönümünə həsr olunan dövlətlərarası münasibətlərin inkişafında şəxsiyyətin rolu Heydər Əliyev və Muhammed Əli Cinnah adlı seminar keçirib. Ölkəmizin Pakistandakı səfiri Xəzər Fəhradov Azərbaycan xalqını uzaq görən liderin ölkənin inkişafına müstəsna töhfələr verdiyini vurğulayıb. Müasir dövlətçiliyimizin formalaşmasında böyük rol oynadığını diqqətə çatdıraraq ulu öndərin bütün hayatının ölkəsinə həsr etdiyini deyib. Azərbaycan dövlətçiliyi üçün ciddi təhdidlər və risklərin olduğunu qeyd edən səfir, məhz o çətin dövrdə Azərbaycan xalqının tələbi ilə Ulu Öndər Heydər Əliyevin 1993-cü ildə hakimiyyətə gəldiyini vurğulayıb. Tədbirdə ümummilli lider Heydər Əliyevin həyatından bəhs edən video çarx nümayiş olunub. Sonda Ulu Öndərlə bağlı müxtəlif kitab və materiallar universitet kitabxanasına hədiyyə edilib. Vüqar Qurbanoğlu, Şahin Cəfərov, Ümmət Məmmədov, Azərtac, İslamabad.